Polis oynaq istəyirəm. Oxumaq istəyirəm. Ağstafa rayonunun köhnə qışla kəndində yaralanan 9 yaşlı Qoşqar Teymuroğlu Abbasov atışma nəticəsində xəsarət alıb. 5-ci sinifdə oxuyan Qoşqar boyun layihəsindən qəlpə yarası alıb. Atanda hələ bək bomba zapatlarında qorxuram. Mən uşaqlara andım, demək istəyirəm ki, mən müharibə istəmirəm, sülh olsun. Sülh olsun, hər yerdə sülh olsun, atışma olmasın. Qoşqarın nənəsi Vəzduha Abbasova hadisəni danışıb. Mətbəxdə qapının yanında əyilib, su tökən vaxtı, onda gördüm ki, bax, partladı qapıda. Allah görkəməz, topdu, döyəkdi, bilməyəcək, bombar duman oldu. Mən ayımam, elədi gələ çığırdı. Mən yürənə kimi uşaq gördüm, yerə yıxılıb, hələ mən özümü tərəddə bilmədim bu yaşımda, elə bildim uşaq ölüb. Ona sən anası yetirdi. Anası qorxunu qorxu, ana ölsün elədi. Uşağı öy apardı. Elə öyə edəndə gördük ki, uşaq dilləndi. Uşaq dilləndə dedim, Allah sana şükür. Deyən uşaq ölmür. Deyəndə dedi ki, ay mama, süsürüm ağır. Qoşqarı müayinə edən həkim yaralının vəziyyətinin kafi olduğunu bildirib. Abbasov Qoşqar Teymuroğlu xəstəxanamıza dünən yaralı hospitalımızın 6-sı saat 15 aralarında qəbul olmuşdur. Diaqnoz boyun arxa səthinin qəlpə yarası. Xəstə xəsarət alıb ondan bir gün öncə axşam saatlarında böyük qışlar kəndindən atışma nəticəsində hansı ki bizim təcili yardım maşınları o vaxtı getmiş, lakin həmin vaxtı xəstəni oradan çıxartan mümkün. Yəni geliş-gəliş dayanıb tam mənasında və orada xəstəyə yerində yardım göstərilib və gəlir həyatı qorxulu olmadığına görə xəstə orada saxlanıldı və səhərsi xəstəxanada yatırdı, müalicə alındı, müayinə olundu, rengin müayinəsi olundu, yardımlarını aldı, ambulator şəraitləri yazdı, yəni xəstənin vəziyyəti kafi. Qoşqar ev şəraitində müayinə olunur.